Ərbəyin ziyarətnaməsini İmam Cəfər Sadiq əleyhissalam öz səhabəsi Səfvan əl-Cəmmala hər bir kəlməsini diktə edərək yazdırmışdır. İmam bu duada Hüseyn əleyhissalamın şəhadətinin bəşəriyyəti cəhalət və nadanlıq yuxusundan ayıltmağını xüsusi vurğulamışdır. Şiə alimi Şeyx Tusinin nəql etdiyi ən mühüm tarixi fakta əsasən, məhz Hicri 61-ci il, Səfər ayının 20-sində, Ərbəyin günü, İmam Hüseyn əleyhissalamın Şamda olan müqəddəs başı yenidən Kərbəlaya qaytarılaraq bədəni ilə dəfn olunmuşdur. İmam Cəfər Sadiq əleyhissalamdan nəql olunur ki, Ərbəyin günündə yalnız yer üzündəki insanlar yürüş etmir. O gün Allah Taala Həzrət Adəm, Nuh, İbrahim, Musa və digər peyğəmbərlərin ruhlarına Kərbəlanı ziyarət etmək üçün icazə verir. Kərbəla o gün bütün ilahi missiyaların kəsişmə nöqtəsinə çevrilir. Şiə fiqhində Ərbəyin yürüşündə təkrar olunan Ləbbeykə ya Hüseyn şüarı sadəcə bir nida deyil. Ayətullah Əndilib Həmədani qeyd edir ki, bu İslam tarixində heç bir digər məsum imama, hətta peyğəmbərə də aid edilməyən, yalnız İmam Hüseyn əleyhissalama məxsus xüsusi bir ilahi əhd təzələmə və mənəvi cihad ritualıdır. Zəvvar bu sözlə zalıma boyun əyməyəcəyini and içir.